axırda əlbəttə axırda silərik. Sağ olun. Sağ olun. Bu bizim podcastimizdir. Bəli, İlk podcastimizdir. Əslində nə danışacağımızı bilirik, amma bəzi mövzular oldu. İndi onu danışacağıq. Ondan sonra başlayacağıq. 6 may çərşənbə axşamı Tamamdır. saat 14. Ay sağ ol, qəşəng uçaq bura. Elə bir Rafadan tayfanın Radyosu. O bənlər Bu arada adımızı da deyəyim, bu bizim podcastdakı. Biz adınızı tələbələrəyik. Ay, soxdun adısındayım. Adımızın amıq. De. Nə? Adını təqdim edə ola. Sən təqdim edin. Tamam. Fikrin Nicatdan Tamam, mən Nicat Dadaşov. Mən Eynullayev Orxan. Mən də Məmmədov Yılmaz. Tamam, adlarınızı təqdim. Əvvəlcə buna nə fikirdə gəldiyimi onu deyim, açılmış ki, açılamamışam. Sən mallı mısın ev oğlum? Mən bizim qrupun adını nəzərə tutmuşdum. Hə. Qrupun adı deyəndə Qrupun adı deyəndə ki, podcastimizin axırda silərik. Hə. Qrupumuzun adı nə demək? Axırda Nəzər silərik. axırda biz bunu çəkirik. cimcimələr, Axırda silərik. cimcimələr. Cinlər. Cinlər. Cin. Cimcimlər. Hə, deməli bu podcastdə Tepki Kolik adında bir dənə kanal var. Bəlkə bilərsiniz. Aha. Türkiyədə. Bəli, bəli. Mən onun sən niyə belə bəli radyo şey danışırsan? Ondan biz havalara girirəm. Mən çox bambul insanam prosta ben. Hə, o podcast Bir də qirət edib tutarsana bir yavrum ya. top gəlir bizə hal-hazırda. Deməli o Siz özünüz sayılır. hə, deməli onun 10-cu ili idi və ona baxdım, biraz oradan qaza gəldim ki, biz də belə bir şey eləyək, niyə olmasın? Həm təcrübə olar. Eynən. Bir də görün Nicat qrupu yazıb. Uşaqlar. Mən 100 yana min. versiyayım. Elə bir şey deyirsən. 100 min izləndir, yazıb uşaqlar 100 min izləndi. Ya, o da belə. Nəyi? Fikri Hə, işlətməlisən. fikri. Uşaqlar. Belə bir fikir var. Əslində bir nəfər də olacaq, amma o adam olmadı Eynən. yanımızda. Məsuliyyətsizlik yüzündən. Məsuliyyət, olmadı. xəyanət Ayrıca elədim. qiymətin qıracı. Son bu səsə baxmazsan deyə. Onu öz aramızda Onu qalsın. kat eləyəcək, nə yatamıyor. Hə, ona görə yazdım. Sağ olun siz də sağ olun siz də gəldiniz, kırmadınız məni. Allah kiməyəz olsun. Sağ ol. Heç nə, girişimiz bu qədər idi. Eynən, keçək İndi suallara başımıza gələn hadisəni danış. Başımıza gələn hadisənin yeri yoxdur ki, mən eşitdikcə daha çox Eynən, həzərləşdim. Tamam, mən də biz var, danışaq hadi. amma. Danışmayaq. Mən o sırada versikləyəcəm axı. Amma sən də qatıl da. Yox, qatılmaq istəmirəm. Tamam, nəysə, qısacasına biz sırada gözləyirdik. Bir dənə qadın getdi sıramızda və bizə 50 dənə səbət var, içərisində də düz 50 Ağzına min dənə qədər salfetka. salvetka var idi. az sarfet yazır. Yəni o salvetkanı bilmirəm. Nağarlar, dayanmadan tuvalete gedib çıxırlar, orada nağarlar, onu anlamadım Məncə o yəni. bir özü üçün karyera qurur. Məncə də nə bilim, görüm səsim yazır, bax söndür. Yazsam, tamam. Mənim çox yaxşı bir ideyam var ki, məncə o uşaqlar evi var onun. Salfetkaları paylayır ki, uşaqlar bunlar satın. Elə bir istifadə eləyəcək. Bir şaka Yox, kəsib balaca 20 qəpiklik şey doldurub sata da bilərlər yəni. Çox almışdı. İçində məncə Bu arada balaca koli o almışdı. tip vibe, o tip. Eyni, o tip Bu arada vibe, sizə tam sözlük o vibe gün olur. mən memar əcəmindən sarfetka aldım 2 dənə. Uşaq satırdı da. Sarfetkanın yanları kəsilmişdi, içərisində başqa bir sarfetka doldurulmuşdu. Yəni bunu şu an düşündüm ki, amma uşaq satırdı da. Orxan mikrofonun kaydı olunur da dəqiq. Dəqiq arada bir yoxlayın ha. Eynən, eynən. Sonra poxuma çıxmasın. Eynən. Var əslində bu, buna da baxıram, amma yenə də. Var bu da. Ha, yəni ona görə biz çox əsəbləşdik. Ona görə moldan çıxdıq, nağardıq, Neptuna getdik. Bu kəsiləcək. Amma kəsiləcəyin dediyim cümlə kəsilməyəcək. Nəyin kəsilmədiyini də bilməyəcək. Zor. Ha, birinci mövzumuz görüm neçə dəqiqə oldu? 4 dəqiqə, tamam, intro üçün məncə yaxşıdır. 4 dəqiqə. Birinci mövzumuz yay niyə gəlmir? Yay gəlmir aydan da. Bir gecə Bu arada bizim yazıdan xəbərimiz yox. Xəbərindən də yazmışam. Yay niyə gəlmir? Çünki yaydan əvvəlki fəsil yaz. Yaz mart, aprel, mayda. Yaz olmadı Yazdı şu da, an. yaz olmadı. Yaz oldu, yazdı şu an. Olmadı. Nə oldu ki? Mən keçən ilki yazın hüzurunu hiss eləmirəm. Hiss eləmədim bu il. Bu il dondu. Məncə də Ancaq aylar yağışlar. biraz özləri random atırlar bir-birinə, yerlərini səbsə. Məncə də. Məncə qlobal istiləşmə o qədər pis bir şey deyil yəni. Biraz istiləşsəydik insanlar əslində. Əslində biz Bakıdayıq, saatda bir dəqiqə cəhənnəmdir. İstidir. Ha. Ayo bizim kənddə də məsələn bizim kənddə də yağmur. Bizim
Çünki dılıxmadı. Ha, bu arada yarışarım. Ha, dünən gecə bir yağış vardı, məsələn tutucundan göyə bax. Dəhşət idi. Bizim kəndə də yağır amma. Kəndlərimiz sarıydı. Bizim mən kəndim Udludur. Sən Hacıqabının Qazaxın arası. Qazax arası. Kəndə getmisən sən? Zaten Qazar yoluna kəndə gedirəm amma daş salat. Daş salat? Daş salatlı. Çox gülməli biraz. Mən orada salaha Mən var. favori oyuncum salat. Bunda ya. Bizimki də Savcı rayonun Qaranuru kəndi. Ha, işte eşidirəm arada qaranlığı. Qaranuru. Amma daş salatını eşitmirəm. Mən də eşitmişəm onlardan. Yuxarı salaqlı zad var. Ha, eşitmişəm. Tamamdır. Bizim kənd narı ilə məşhur. Külək kəssəydi. Külək inşallah bizim Səslərimizin Səs var inşallah. Tamam, bu da yansır. Arada yoxluğuna öz üçküləri. yazır. Sonra bu haqda biraz danışaq. Yay teması. Yay teması. Danışdıq da nə danışaq? Bu qədər danışacağım, 5 dəqiqə oldu ya. Başqa suala keçək. Skip. Bir də bir temada yazmışam ki, qurbağaları əvvəl kimi görürsünüz. Geçən o tarixdə fikirləşdim. Nə fikirləşdin? Qurbağa görmürəm mən. Qurbağa bu arada qurbağalar Düşünməmişdik deyil elə. suda olurdu və bizim kəndə aylardır su gəlmirdi ya Gəlmir, bəzən. Ona görə qurbağalar istifa eləyib köçüblər yəni. Mən əvvəl daşınır. okey, indi şəhərdə qalırıq falan, şəhərdə qalmaq, yəni görməyimiz biraz şeydir. İstisnai bir vəziyyətdir. Amma məsələn mən kəndə də gəldikdə kənddə əvvəl biz də vardıq əvvəl qurbağalara. Qurbağa Yağışda qalacaq ki var. biz Niyə öldürürüz? şəfli götürüb qurbağa şəfli. Oyda. İnşallah Şəfli ilə bunu heyvan YouTube olur. bunu şeyləməz. Şəflə heyvan öldürürlər. Qurbağanın zibili çıxırdı da yəni. Sonra yapışıb qalırdı, quruyurdu orada. Nə qədər qurbağa. Bizdə belə bir deyim var idi ki, qurbağanı öldürəndə yağış Yağış yağacaq. yağır, elə bir tema var. Biz də onu öldürürdük, yağış İlk dəfə yağacaq. eşidirəm. Belə. Tamamdır. Bizim danışmamız. Next question please. Next question yoxdur. 2 dənə mövzu yazmışdım. Gözəldirsən. Mən bu qədər düşünməmişdim. Dedim çox danışacaq yəqin. Başqa suallar şey eləyib və bu qədər Top olmaz. gəldi. Top gəldi. Çox məqəcəm. Zat gəldi. Zarafat eşşək arabası. Açıq bunu. Hə. Xalar, nəysə, görürəm belə şey oldu. Keçən bugünkü moldakı qadından danışırıq. Niyə danışırıq onunla? Deməli, biraz onu tanımaq, Danış orada. Azərbaycan Respublikasının belə insanları tanımağa çox ehtiyacı var. Deməli, uşaqlar, haqlarımızı, Elə ki YouTube-da bizi tanısın. haqlarımızı Adreslərimizi çalışın, tapmasınlar. Nizat, qoruyun. məncə çox maraqlı suallar çıxarda bilərdim. Dedim 2 dənə mövzu dedim. Mən bir Mən şey 20 düşünmüşdüm. dənə onunla sual düşünmüşdüm. Düşünmüşdün, dedə. Yox, sən Hə, mən kəşf bundan sonra Hello. Marşayla. hal-hazırda qonağımız var. Hello. Ay Necəsən? Allah. Sarışın niyə özdə? Aa, bu yoxdur içində. Ay, heç olmaz qoyun açsın. Ki adı de bura. Adın nədir? Reyli çəkirik. Adın Verir nədir? səçri adını da. Adın nədir? Bunu silməyəcəm oğlum. Tamamdır. Suyumu atma. Gel bir. O suyumuz oğlum. Bay bay. İnşallah hazırda oğurluğa məruz qaldıq. O hər gün götürdü getdi baydı be. Suyumu qaytar. Gətirər, Bunu da gətirər. yerlədi. Gördü ki, içində yoxdur, tutmadı. Hə, nədən danışırdıq? Baxır, suyumuza Böldü sözümüzü. Hə, mən elə bildim bu iki mövzunu deyəcəm. Siz bunun haqqında ətraflı danışacaqsınız. Mən nə bilim Diandresk dayanacaqsınız. Ona Yox, görə niyə gəlmir? Nə deməkdir abi, yəni? Yəni uşaqlar Met-Galanı bax, siz Met-Galanı Metkal haqqında danışardıq hə, amma baxmamışıq. Sadəcə ortam baxıb. Sən yaxşı, sən danış, biz də gələn verilsə danışarıq. Hə, Gəlin yox, podcast heç sarmayacaq. Heç sarmayacaq. Sadəcə konseptin bilirdi. Konsepti mən deyim, konsept şey idi. Qara dəri insanların əvvəlki Azadlıq. şey dövrlərində olan, quldarlıq Köləlik dövrlər, köləlik dövründə olan geyimlərin, onlar ağ dərilər deyirlər ki, biz sizdən üst təbəqəsiz və siz bizdən oğurlamısınız bu geyimləri. Əksinə onlar biraz götürmüşlər, amma onu daha fərqli bir dizayn eləmişlər və tema həmin o dizaynın abartılması idi bu il konsept. Və abartılanlar var idi. Doçi çox qəşəng idi. Doçi Zendaya da okey idi. Doç kimdir? Yaxşı. Doç Birdən biri qabağı. izlədi, bildi Doç kimdir. Doçi kimdir? Necə Doçi'ni yaxşı tanıyırsan? Doç reperdir uşaqlar. 2024-ün ən yaxşı hip-hop albomunun Grammy-də alan. Grammy-sini alan o qız. Sonra bir dənə mahnısı var. Is my anxiety. Oxu orada.
Somebody watching me. Ayda məhdəyiniz. Çox It's sıxıcı. my anxiety. Gəlin overthink haqqında danışaq. Overthink nədir? Niyə overthink? Sən çox overthink edirsən bu arada. Tamam. Məncə sən Nazır ən olay aktual Mənim olayım mövzusu. budur. Overthink Hər an nədir? hər yerdə, Overthink- tualetdə, evdə, dərsdə, mühazirədə, Hər an metroda belə Gülnaz yata overthink bilər. Yaxşı bilər. günə danışsın da kəsə suyu. Overthink uşaqlar çox düşünməkdir. Mən bunu deyəsən kitabı yazmışam. Yersiz düşünmə. Yazılı Yes. olmayan yazılı kitab. Bəzən yerli ola bilər. Məsələn, kafama bir konu takılır. O konu haqqında özümə milyonlu sual verirəm. Deyirəm ki, bu niyə belə oldu? Sonra bilsiz mənə nə olur? 10 dənə sual verəndən sonra hətta mən tutalım keçmiş bir insan yalanını tuturam. Öz beynimdə realizə yalanını edirəm. Mən də belə coşmamış oldum. Vav eləmə. Bilirsiniz necədir? Məncə overthinking növləri var. Biri var yaxşı overthink demək. Biri var pis şey. Bir Yaxşı də şey overthinklənmir. Niyə overthinklənmir? Çünki yaxşı bir şey olanda mutlu olursan. Mutlu overthinklənəsi bir şey deyil. Zaten Düzdür, 5 mən- dəqiqə yox, sonra mən Mən də. overthinkləyirəm. Mən çox manyağam. Mən overthinkləyirəm yaxşı şeylər. Amma o qədər overthinkləyirəm ki, pis şey çıxır. Məncə düz deyir, xoşbəxtlik, yəni xoşbəxtlik sadəcə bir 5 dəqiqə çəkir, ondan sonra xoşbəxt oldum. Amma kədər elə bir duyğudur ki, məncə çox çəkir yəni. Bilmirəm nə Overthink kədərdən olmur əslində. Məncə də okey. Kaygıdan, anksiyetədən Amma overthink daha neqativ duyğuya yaxındır məncə. Nəinki Eyni, pozitiv. o qədər overthink deyirəm ki, sonra Inside ağlamaya başlayır. out'dakı anxiety. Məsələn, Inside Out-un üçüncüsündə məncə overthink olmalıdır. Uşaqlar, Overthink Squid zaten- Game üçün teaser çıxdı vaxtınız. Dörtə çıxır olar, keçən Bugün çıxdı, dünən çıxdı. Squid Game. keçən il ikinci sezon Yo, gəlməmişdi. bir ay yarım var da, bir ay yarım sonra yayınlanacaqdır. Yox, keçən il ikinci sezon gəlməmişdi. Hə, Sən nə vaxt dedin ki, mən imtahan vaxtı demirdin, sən mənə ki, bax. İndi test çıxartdılar da. Ayday voleybol oynayır. Dedim nə olsun? Pulları qurtardı da yəqin. Onu deyirdin ama. Aa. Küçük Prens oxu. 8-ci səhifəsində, bu da az qalıb, 10 səhifə falan qalıb. Orada bir dənə şey. Bu arada Gül tam bir çox əsəbləşdimi? Gül deyir ki, gedirsən get də, Hə, gəl. Gül çox Bombasan Gül. Yox, ya şey də anlamadım. Bu arada Küçük Prens haqqında danışılır, kitab oxumağa başlamışıq. Konudan atladığımız üçün. Küçük Prens haqqında Küçük Prens haqqında danışmağa başlamışıq. Çünki kitab oxumağa başlamışıq, savadlanlıq, maarifləndik. Maaşımda kitab almaq qərarı. Mən də stipendiyamda inşallah alacağam kitab. Sizin də aldıqlarınızı mən açıb oxuyaram. Onsuz elə olur. Sən şeyi oxuyandan sonra ver mənə. O bizim limon əkib olsun. Hadi onu limon oxusun, sonra ver mənə, ən axırı sən oxuyarsan. Sən şey oxu. Alan mənə, mən axırda oxuyam mənə. Nə idi o kitabda? Lazımsa adamın gündəliyi idi, nə idi? Yadımdan çıxdı. Mən də şey oxuyuram, bax. Küçük Prensin 10 səhifəsi qaldı. Onu oxuyub bitandan sonra şey oxuyacağam. Plan oxuyacağam küçük prens. Onsuz danışa bilmirik dərsdə. Dərsdə oxuyacağam. Ay da, ay, xəstə. Amca getdi top. Amca. Dərsə deyir ki, kitabları yığışdım. Başa düşmədim. Nə qədər otur danışam. Onun dərsin mənası. Fuat. Nəsə ad vermir burada. Baş hərfi Qovulmuyor. Fuat. Universitetdə təməd almıyor. Nəysə, Hə, belə. belə, Gəlin belə şeydən işlər. danışaq. Nədən danışaq? Niyə xoşbəxt olmuruq? Məncə xoşbəxt ola bilməyəcəyik. Biz bu haqda danışmaq əslində. Bir də danışaq. Bir də danışaq. Çox deep konudur məncə. o. Tamam. Niyə xoşbəxt Məncə xoşbəxtlik deyilən şey, mütləq xoşbəxtlik deyilən şey heç yoxdur. Xoşbəxtlik deyilən şey də sadəcə andan ibarətdir. Bir an yəni xoşbəxt ola bilərsən. Sən əminəm ki, bir gün tamamilə xoşbəxt ola bilməzsən. Bir gün Ola bilərik. Ola bilərik. tamamilə xoşbəxt ola bilməzsən. Tamamilə ola bilərik. %100 ola bilməzsən. Olmur. Necə olmur? Necə olmur? Tutalım. Dünən yatmazdan əvvəl planlaşdırsan ki, mən sabah xoşbəxt olacağam. Kafana qoyursan. Əslində hə, o tema məncə. Kafana qoyursan, sonra da həmin gün heç bir plus çıxmır. Çıxsa belə takmırsan, mutlu olmağına baxırsan. Tamam və ya, o olursan. yenə də olmur. Uşaqlar, siz mənə başa düşmürsünüz də. Söhbət şeydən getmir, inanılmaz başından fəlakət bir hadisədən getmir. Qızlardan örnək verirəm çünki dırnaq var gözümün qabağında. Çıxqan məsələn dırnağın qırağı qırıldı. Sən buna neqativ duyğu ilə yüklənirsən bu şey. Yəni, Yox, kəsirəm. Day məni incidən şey kəsib atıram. Bu konunun dırnaqla əlaqəsi yox idi. burada sosial göndərməmiz də elədir. Lazımlı şəxslər özünə. Yo, zarafətsiz məncə də məsələn dırnağın qırıldı. O şey %100 etkilənmirsən, təsirlənmirsən onun haqqında, effekt almırsan. Amma ən azından Amma sizə bir şey deyim dırnaq demişkən. Bu arada qırılır və kəsirəm. Deyirəm ki, bu nədir ki, mən bunu takacam da. Həqiqətən insan belə takdığı şeyi kəsdirib atanda çox zor olur. Siz də eləyin.
mən saçımı kəsəndə birinci çox pis oluram. Məncə o hər Mən burnumu kəsənə çox şad olacam. Bambul deyə. Orxanın burnuna takması çox saçma olur. Demirsiz takıldığınız şeyi kəsin artıq. Onda da var, bızqır burada. Ayıb olsun. Hə, mən birinci saçımı kəsəndə hər oğlanda olur məncə. Birinci bəyənmirəm, sonra deyim ki, əşi cəhənnəmdə, kökü məndə də bitəcək. O məşhur söz, kökü məndədir. Məndə də bitəcək. Dayı içdi kolanın üstünə Ələtdin yazır. Bəlkə adı elə. Kolanın üstündəki minnet Deyək, yazır. başımdan kim? Dayı bəlkə də qızlarından çölə çıxan xoş mehriban bir atadır. Ola bilər, inşallah elə. İnşallah. Ben qızdan ikisi də Artıq kişilər haqqında xoş bir şey düşünə bilmirəm. Sizdə də elədir. Yox, biz öz instagram Mən Ən Say Primanın son videosundakı yorumları oxuyandan sonra Azərbaycan nə qədər iğrənc bir Bu arada çox bərbad. PDF faylıq var bu arada. Çox. Yəni görürəm orada. Nələr Dəhşətli. Çox düşürəm. Kişi avtobusda kişi görəndə o qədər uzaq durmağa çalışıram. Yəni qolu belə dəyəndə çox rahatsız oluram. Kişilərin hamısı Keçən dəfə gördüyüm şey gözümü qanım yalan. Avtobus. Burada da hər şeyimizi asıb tökürük. Ha. Nədir bu? Mənə Elə bildim özümə salafan sallanırdı. Elə bildim qaqaşım bir qolu sallanır belə şeylə. Hə, avtobus gözləyəndə bir də gördüm bir dənə dayı, bir dənə də qabağında bir dənə qadın var idi. Belə orta yaşlı bir dənə qadın idi və inanın ki açıq bir geyim deyildi, qonaq açıq bir geyim deyildi. Dizlə hətta belə diznindən idi yəni qadının paltarı. Kişi qadının ayağına baxıb əsirdi. Bu özü çox belə yoxsulluqdan əziyyət çəkən insanlarımız çoxdur. Bəziləri beyindən, bəziləri başqa yox. çox iğrənclik. Yəni şoka düşdüm. Günas niyə onu dağıdırsan bizə? Ona da oynayar, o danışır. Dünənləri mən şey gördüm. İnşallah bu sənin səsi yazır baydı. Uşaqlar, Məncə çox uzaqdır. Yo, indi belə. İnşallah səslərimiz yaxşı düşür. uşaqlar, dünənləri belə bir şey gördüm. Etiraf səhifəsində deyəsən. Qızın biri yazmış ki, bilmirəm sizdə gördü, adını su etirafda. Nəzarətçi mən yufqama qayıtdı ki, bu nə görə yufqalı geyinmisən? Gündüz gördün o mesajı? Niyə bunu elədim? Mən bunu ortaya qoymuşam. Dünənləri Pardon belə abi. bir etiraf səhifəsi paylamış ki, qızın biri yazıb ki, nəzarətçi ona deyib ki, adını suda, bu nə görə yufqalı geyinib gəlmisən? Bu necə doğru olduğunu sizlə müzakirə eləyəm məncə. Nəzarətçinin haqqı varmı ki, bir Məncə qıza... bəzi universitet, məsələn bizim universitetdə geyinmə olmaz və bu qaydadır. Məncə buna hamı uymalıdır. Nə Okey. şey olmaz. Bunun doğruluğun, yanlışlığın müzakirə edə bilərik, amma qaydadırsa yəni hamı Qaydamızda yufqa teması var. ki, bilmirəm, mən bəlkə biraz mağara adamı elan eləyə bilərsin. Məncə də əgər okey, məsələn, təhsil alınmağa gələn yerdə çox da məncə belə anım şanım geyinməyə ehtiyac yoxdur. Düz deyirsən, amma ki, yox. deyəndə ki, Toy insan paltarı istədi- geyinməyə Toy ehtiyac paltarı yox. heç kim Bir geyinmir dənə zaten. qulaq asın, biz tema Bilirsən kim nədir? geyinmişdi. Sportivni, O axşam toya gedən geyinir. uşaqlar, sportivni teması var, yoxdur. Bəs niyə bəzi Ayyaka kaşların əynində fake Eynən, Gucci-li, sportiv olur. sportivnilərdir bütün əynlər. Onlar qayda pozuntusudur. O məncə ona Tamam da qayda pozuntusu onlara heç... dekan görsə də məncə ona bir şey deyər Nəzarətçin yəni. onlara bir söz deməyib. Hə, tamam, düzdürsən, şeyləmə var, ayrışdırma var. Ayrışdırma var Peki əlbəttə geyinən ki. biri ilə o dediyim kakaşlar əyindəki geyinən biri kakaşa ilişmirlər, peki geyinən birinə ilişirlər. Hə. Məsələn, o ayrışdırma. Bu şey Onsuz çox- cəmiyyətdə, məsələn, sənə də o pol taxtası deyəndə ki, bu paltarla geyin. Məsələn, o sənin əynində deyim də makasin falan olsaydı, o sözü sənə deməzdi. Eynən. Çünki onların o vizyonuna uyğun olmur da, başa düşdün nə demək istəyirəm? Başa düşün. Ha, ona görə onların vizyonunu Başa düşürəm, bu vizyon yarışması deyil ki, burada sırf bilsən, sırf qayda dediyin üçün. Mən aysa mən həmişə bir söz deyəndə o qaydanın %100 və hamı üçün keçərli olduğu bir mühit deyirəm. Məsəl üçün, məncə o qayda çox da pis bir qaydadır, amma hamı üçün deyil axı. Ha, okey, onda mən onu demirəm. Mən qaydanın Başa yaxşılığını düşürəm, pisliyindən sən danışıram. ümumi danışırsan, mən orada ümumi danışıram, mən şəxsiləşdirmişəm. Hə, tamam, sən düz deyirsən onda. Amma mən qaydanın ümumisindən danışıram ki, əgər bu qayda hamı üçün keçərli bir qaydadırsa, məncə pis bir şeydir, yaxşı. Abi, mən qardaşım gün oxuduğum universitet forma geyinirdi. Universitet forması. şeylərdə var, akademiyasında. Akademiya falan deyildi, sıradan Naxçıvan Naxçıvanın bölümü universitetdə o. Hə, orada bu qayda var idi və hamı ona uymalıydı. Amma sən sırf bu qayda var və biri uymursa, sən uymalısan deyə bir qayda da yox. Yəni də belə. Nədən danışdıq ola? Geyim qaydalarından, universitet. Ha, geyim qaydalarından. Dediyim kimi, əgər qanun hamı üçün keçərli.
qanun hamı üçün keçərlidirsə məncə pisli qayda deyil. Amma yəni qanun bəlirli bir qismi üçün keçərlidirsə, ya keçərli deyilsə onda pis bir şeydir. Nəysə, eləsən bizi burada hazırda hızlılar bir onun bir baxırıq ona. Ya məncə də söhbət edir. Tamam onda. Heç nə. Bugün mövzuların danışdığımız bir şey var. Yox, Mən buna bağımlısıyam. Onu Bəli, çox Gülnaz sevirəm. hal-hazırda bizi Onu oynamaq başımıza üçün. silah əyildi, qutarında onu oynayacaq. buna qədər izləyən bir səbirli insan çıxdısa, çox sağ olsun. Məncə ancaq özümüz kilər izləyəcək. Oradan da kim izləyirsə salam deyə yola. Sağ olun. Çox sağ olun. Çox sağ olun baxdığınız üçün. Sağ ol. Baxdığınız üçün. Qulaq Burada asın. Qulaq yaxşı asdığınız, əsl dostlarıma, baxdığınız saatlı uşaqlara, saatda bəzi otistiklərə salamlar. Diqqətini yığmaq Spesifik. deyəndə, Tamamdır. diqqətini yığa bilməyən insanlar üçün də videoda şey olacaq, sabun kəsmə videoları olur TikTokda. Aynen ki, hamı Fox varsın. Aynen. Davay oldu. Hələlik sağ olun. Sağ olun, bye. İnşallah gələcək buraxılışlara dək. Bay bay. Bye. Bye. Bay. Bu dörd nəfər mikrofon arxasında zarafatla başlayır hər bir dastanda. Gündəmdən danışır, sosialdan keçir, musiqidə itir, sonra gülüb keçir. Sözlər düz deyil, bəzən qarışıq, amma səmimi. Bu da maraqlıdır artıq. Sonda nə olar bilmirik, fikri gəzdiririk.